Qulaqlıqlardan istifadə nəticəsində dünyada təxminən 1.5 milyard uşaq və yeniyetmə eşitmə itkisi riski ilə üzləşir. Yaxın Şərq Universitet Xəstəxanası Qulaq-burun-boğaz cərrahiyəsi mütəxəssisi, d.d. Rəmiz Ənazlı deyir ki, araşdırmalara görə gündə orta hesabla 80 dəqiqə və daha çox qulaqçıq istifadə edən yeniyetmələrdə eşitmə riski 22.3% təşkil edir. Bundan əlavə gündə 80 dəqiqədən daha çox qulaqçıqdan istifadə edən yeniyetmələrin tamamili ilə eşitmə fəaliyyətini itirmə riski 4.7 dəfə daha yüksəkdir deyə mütəxəssis bildirib.